Əl-Ələq, Laxtalanmış qan surəsi, Məkkədə nazil olmuşdur. 19 ayədir. Bismillahirrahmanirrahim. Bağışlayan və mehriban Allahın adıyla. İqra bismi rabbikəl-ləzî xalaq. Oxu, bu kitabı bütün məxluqatı yaradan Rəbbinin adıyla. Xalaqal insana min alaq. O insanı, Adəm övladını laxtalanmış qandan yaratdı. İqra və rabbukal əkram. Oxu və tərəddüd etmə ki, sənin Rəbbin bütün kərimlərdən daha kərimdir. O səni oxuma yazma bilməsən belə oxuda bilər. Əl-ləzî alləmə bil-qələm. O Rəbbin ki, bəşərə qələm vasitəsilə elm öyrətdi. Alləməl insənə mə ləm ya'ləm. İnsana bilmədiyini öyrətdi. Kəllə innəl insənə ləyətğâ. İnsan bu nemətlər üçün şükr edirmi? Xeyr, belə deyil. Əksinə insan həqiqətən azğınlıq edər. Ər-rəəhu istəğnə. Özünü ehtiyacsız gördüyü üçün. İnnə ilə rabbikər-ruc'a. Şübhəsiz, bütün canlıların öldükdən sonra dönüşü sənin Rəbbinədir. Ərəəytəl-ləzî yənhə. Mənə de, məyər o kəs ki, mane olur Abdən izə sallə. Bir bəndiyə namaz qıldığı vaxt, məyər o əzaba layiq deyilmi? Ərəəytə in kənə aləl-hudə. Mənə de, əgər namaz qılan şəxs doğru yoldadırsa, Əv əmərə bit-təqvə. Yaxud başqalarını təqvalı olmağa çağırırsa, onda ona mane olmaq yaxşı bir işdirmi? Ərəəytə in kəzzəbə və təvəllə. Mənə de, əgər bu mane olan haqqı təksib edir və üz döndərirsə, məyər əzaba layiq deyildirmi? Ələm ya'ləm biənnəlləhə yərə. Məyər bilmir ki, Allah onun bütün əməllərini görür? Kəllə, ləin ləm yəntəhi lənəsfəən bin-nasiyyəh. Belə deyildir. Onun güman etdiyi kimi deyil. O güman edir ki, ona əzab verməyəcəyik. Şübhəsiz, əgər inadından əl çəkməsə, onun kəkilindən yapışıb, əzaba doğru sürüyəcəyik. Nasiyyətin kəzibətin xatiəh. Yolunu azmış, günahkar yalançının kəkilindən. Fəlyəd'u nadiyyəh. Əgər istəyirsə, öz tərəfdarlarını köməyə çağırsın. Sənəd'u-z-zəbaniyyəh. Biz də od məmurlarını çağırarıq. Kəllə lə tuti'hu vəscud vəqtərib. Belə deyildir. O heç bir şey edə bilməz. Sən əsla ona itaət etmə. Öz Rəbbinə səcdə et və ona yaxın ol.